Bəki, isə bu nöqtədə baxın, əvvəl axı başlayacaqsınız elədir. Gəldim də, bəbə başlandı. Çökməcə. İndi bir sual olacaq sizə. Yəni nə baş verməlidir ki, ölbə deyəcək ki, əlada indi mən təhrim götürə bilərəm. O ona başa düşməcə deyəndə, "Tamam, mən sizə deyirəm, yəni bu onun çıxır." Sonra deyirəm. Ah, baxın, indi bir sualım olacaq da. Heç indiyəcən görmüsüz ki, yəni kimsə sağlam ola Sağlam ola. Xəstə olmayın da sağlam ola. Həkimə gedib deyək ki, yəni salaməleykum. Mən sadəcə gəlmişəm sizi görməyə. Yəni insanlar xəstələnəndə həkimə gedir, elə deyil sizə. Və haddən mə mə olmaz. Bunu mən niyə görə deyirəm? Çünki baxın, siz o dediyiniz məbləğ var idi danışığımızda. 5000 manat <laughs> deyirsiniz. Siz o pulu qazananda sizin təlimə niyə ki acınız olsun ki? Elədir. Hı. Yəni siz hal-hazırda indi-indi başlayırsınız, deyə, indi-indi bazara girirsiniz də. Sizin indi təlimə ehtiyacınız var. Çünki indi təlim götürsəz, o dediyiniz həmin 50.000 manatı qazanmaqda bu yardımçı olacaq sizə. Razısınız buna? Razıyam, elə oldu. Bu məşhur olsunlar ki, bu maliyyədən o qədər pul var və bu maliyyə bir ortağınla da başlamaq mümkündür. Yo, mən mən sizi anlıyıram. Mən sizi tamamilə anlıyıram. Yəni şirkət də elədir ki, baxın elə Yani bir gəpik şirketten şirketten çıxanda hemşe bu maliyyə departamenti emektaşları onun haqq hesabını istiyorlar. Mən sizi anlıyıram. Ee, bu ha yani, bilmiram, bu faydası tamam. o, o, bu, ki, <laughs> o zaman gel bir bir şey diyeyim. sadəcə onlar bir şey deyəcəm. Ya yəni, mən sizi anlıyıram, 3 aylıq əməkdaşlıq üçün yəqin ki, oturub götür-göy edirsiniz, ölçü-bücəy edirsiniz ki, birdən qoşularam, alınmaz və s. və elə axır bunlar sizin haqqınızdır. Yəni az pul investisiya eləməyəcəksiz. Amma bir şey deyəcəm sizə. Mən bilirəm sizə 3 aylıq göndərmişəm. İndi sistemdə də görə bilirəm onu. Əgər siz istəyirsinizsə biz gəlin 1 ayla başlayaq. Mənim təklifim bundan ibarətdir. Özünüz 1 ayın nəticələrini görün faydasını görün. Əgər dəyişiklik görməsəz, görsəz ki, bu təlimin heç bir faydası yoxdur. İnanın mənə ki, ordar, yəni ayın sonu rahatdı deyə bilərsiniz ki, kimə əməkdaşlıq ölməyə ehtiyacı yoxdur, qardaşın da heç bir faydası yoxdur. İndi bir olsun biz bununla bağlı danışaq belə, ikinci həftə danışaq, uyğun olsa. Gələn həftə onlar əlbəttə, gələn həftə o zaman biz sizlə